Arzusu polis olmaq idi. O şərəfli peşəni yerinə yetirmək idi. Amma qismət. Qisməti şəhidlik oldu. Polis ola bilmədi, amma şəhid oldu. Ən uca zirvəyə yüksəldi. Ömür mövsümünün günlərlə, saatlarla, aylarla danışsam doymaram. Həmişə də anam deyərdi. Elə məni uşaq kimi oynadardı, anam deyə, anamdı. Ömür mövsümün döyüş yolu Füzuldan başlayıb, qanlı döyüşlərdən gedincə. Ömür mövsüm çox, yəni həqiqətən də cəsurcasına döyüşdü. Qorxu deyilən hiss keçirmirdi. Mən hər zaman deyirdim ki, gəncdir, bəs təzə əsgərdir. Yolçisi yoldaşı yaralanmışdı, qırat düşmüşdü yanına. Ömür mövsüm onu yəni, silahın yerə qoymayıb, çürəyində əsgərlə bir yerdə, yaralısı ilə bir yerdə gətirib arxa ehtiyat qüvvəyə verib, qayıdıb. Qayıdıb, qayıdında döyüşəndə özü şəhid oldu.